Fevralın 24-dən 25-nə keçən gecə Ermənistan ordusunun cəbhəboyu ərazilərdə irimiqyaslı təxribata əl atması aprel döyüşlərindəki itki və məğlubiyyətindən qaynaqlanır. Nəticədə 5 hərbi qulluqçumuzun şəhid olduğu, düşmən tərəfinin xeyli itki verdiyi hadisələri şərh edən hərbi ekspert, ehtiyatda olan polkovnik Məhərrəm Cahangirov deyir ki, ermənilər hələ də aprel döyüşlərini həzm edə bilmirlər. Ekspertin sözlərinə görə, bu yaxınlarda Qondarma Dağlıq Qarabağ Respublikasında keçirilmiş referendumla diqqəti yayındırmaqda bu təxribatların həyata keçirilməsinə təkan verib. Onlar bu dəqiqə nəyin bahasına da olursa olsun, qısa, balaca, lokal bir qələbə uğrunda çalışırlar. Onların bu dəqiqə şansı nədir? O Qondarma Respublikanın referendumunu keçirtmək. İndi bir həftədə bir 3-4 gündən sonra yəqin ki onun nəticələri üzə çıxacaq və harda olursa olsun, nəyin hesabını olursa olsun, qısa, lokal bir balaca qələbə əldə edə bilsinlər. Ekspert deyir ki, döyüş meydanında qalmış hərbçilərin meyitlərinin götürülməsini ləngitmələri onların acizliyinin göstəricisidir. Ekspertin sözlərinə görə Ermənistan ordusu müxtəlif silahlardan vaxtaşırı olaraq təxribat törətməklə heç nəyə nail ola bilməyəcəklər. İlk növbədə ona görə ki, onların ordusu və dövləti o potensialda deyil. Onların həm orduları zəifdir, ordunun nüfuzu aşağı düşüb, həm iqtisadiyyatları zəifdir, həm rəhbərlikləri zəifdir. İdarə olunan ordu yoxdur. Ateşə tutmaqla iri çaplı pulemyotlardan, minamyotlardan, minatanlardan, toplardan nəyisə əldə eləmək qeyri-mümkün şeydir. Ermənistan rəhbərliyi öz hakimiyyətinin vaxtını uzatmaq üçün tez-tez belə təxribatlara əl atmaqla Azərbaycan ordusunu təşvişə sala bilməz. Belə ki, milli ordumuz ən müasir silahlara malikdir. Amma onlar bilməlidirlər ki, bugünkü ordu 92-ci ilin ordusu deyil. Bir dənə, iki dənə tankın çıxması ilə, üç dənə BMP-nin çıxması ilə hansısa bir cinahdan həmlə keçməsi ilə ordu geri çəkilə, qaçan o ordu deyil, o silahlar deyil, o idarəçilik deyil indi. İndi ordu idarə olunur, vahid komandanlıq altında. Bundan əlavə hərbçilərimizin döyüş ruhu da xalqımızı və dövlətimizi hər an qələbiyə apara bilər.